göster. Saxla qapı arxasında ona öz yerini göster. Sən evdə qal, sevdiklərinlə evdə qal. Əllər olsun, mütləq təmiz. Uşaqlara örnək olmaq bizim ən vacib işimiz. Yaşlılara qayğı göstər, onlar bizim böyüklərimiz. Gələcəyə bax ümidlə, bunun üçün də evində qal. Almanlara sadə baxma, güvəndə ol ki sən xəstəliklərə yoluxma. Əzizlərin yanındadırsa darıxma, sən evdə qal, doğmalarınla sən evində qal. Dəyərlidir öbür həyat. Qorunmaqda çox fayda var, hər an saxlayaq ehtiyat. Şeyləri başından at, özün üçün əyləncə yarat. Sən evdə qal, evində qal. Родных, не подвести всех остальных. Ты дома будь и руки вымыть не забудь. Не выходи, сиди, твори. Ведь дома столько дел приятных, в них и погрузись. Коронавирус победимый, предписания не сложны. Чтоб навсегда он нас покинул, вместе в